Sevdim seni sevildim. Sevindim nigarım sen. Seni ilk bahar bilip dedim. Gözler varım sen. Al güneşsen sönmeyen. Meleksen dil bilmeyen. Sen benim eğilmeyen. Düşünsen uygarım sen. Sabirin tek sonası. Güzeller ay parası. Övlatlarımın anası. Namus, gayret, arım sana. Bir dakika, niye anlaşıldı?
Bu tortona göre aldım ki siz evlenende yakin ki bir şirin tort kesmişsiniz. Tamam. Düzdün mü? Sirraşma. Sirraşma. Bir dakika da. Onu bilirsiniz. Benim de sizin elde çiğir aynı o dediğiniz yeri o değil. Bir dakika yani. Yani bilmiyorum. Bir lita bilecekti buradan ama. Burası benliğinde şirin hayatı. Boşak anas gibi kurmuşsunuz güzel başa. Güzel yurtlar, güzel nameler geçti. Kavrımda mutlak şeyler. Bu tortu da aldım ona göre ki bir şey değil. Bu şirin, bu tortu büyüyünce yersin. Ve bundan sonraki hayatını daha şirin, daha güzel olsun. Şimdi ola olmuşsa indi olsun. Keder var, ikisi de yerli. Bundan sonra da şirin hayatı devam ettiler. Yani onun çok değeri yoktu. Düz. Yok. Hediye deyil, kıymetsiz olsa da eğer kadrini bilen için dünyada. Bu benim için bir dünyada. Şirin bir ihtiyaç. Bu şirin. Ya böyle. Ya bu şirin. Kanunu ben kesersem. Burak ya haysa mı ben kaldım? Sen bak ya. Kes. Nalim Mellim sen tamam. Salçı Mellim deyim ki. Bir soy eriyen. Yetme içe abi tadı kendine. Bir tort kesmemiş. Ben de birer tort aldım ki. İndi kimsesiz. Bu şirin hayatı daha devam eder. Minnettarım. Çok sağ olun. Çok sağ olun. Hacaret. Sağ olun. Buyurun. Bak sana götürün. Sefa geldin. Ama bilmedi ki nereye geldi. Bilmiyor. Hiç kim bilmiyor. Hiç kim bilmiyor. Oldu mu? Buyurun siz görüşürüz. Bunlar indik. Bugüne gelen bir abi. Korkum elinde geldi mi? Murat da geldi. Maşallah. İndi cazeri. Dayan. İtimada göre teşekkür ederim. Hoş geldin. Sefa getirmişsiniz. Bak burada malumat vereyim. Kadınlar orada içki yoktu. Kişiler burada içenler, içmeyenler burada. İçenler ayrıcadı. Yani ayrı. Hoş geldiniz. Sen nasılsın? Ben sizin gözünüzdeyim. Çektiniz ya çektin mi? Çektim. El ele oradan gördüğünüzde bak birinci çek bir dakika bakın gelirim kadası. Birinci bir çekin. Kayış etler. Afet. Gelinim Afet. Bugün Afet diyor. Afet gel, hanım. Afet gelsen de dur Afet'in yanında. Gelin. Leyla bana gelsen de yakın gel. Niye gelmiyorsun? Bu güzel balam. Ne? Feride. Çok güzel balam. Hayır şimdi. Sen de hoş gelmişsin. Bu başka mesele. İndi benim gözümün çıkısın. Ailemin bir üzvü de sensin. Buyurun hayır şimdi. Afet hanım. Sen çekeceksin. Bu cerge. İçmeyenler burada neyin ki öz adımdan aile üzvlerimin her birinin adına samimi kalpten teşekkürümü bildiririm. Çok sağ olun, minnettarlığımızı bildiririz. Benim nasipler. Benim azizlerim, az vaxt keçib ki biz 9 May Qələbə Bayramını qeyd eləmişik. 10 mayda isə ümummilli liderimizin 100 illik yubileyini qeyd eləmişik. Bu müddətdə keçirdiyimiz həyat şəraitində isə biz azadlığımız, müstəqilliyimiz yolunda xeyli şəhidlər vermişik. Ümummilli liderimizin ümumi ruhuna hörmət ehtiram əlamət olaraq həmçinin şəhidlərimizə hansı ki bizə əminamanlığı bu formada bəxş edib, onların müqəddəs ruhlarına ehtiram əlamət olaraq xahiş edirəm bir anlığa qalxaq onları müqəddəs ruhlarını yad eləyək. Təşəkkür edirəm. Tarih üçün, halk üçün, dövlət üçün böyük işləyidir. Neynəmək onlar razılaşmalıyıq ki, davamçısı var, işlərimiz uğurla gedir. İndi də yenə bizim Respublikamıza lazımı olmayan dərəcədə müdaxilələr olmasına baxmayaraq, cəsarətlə, qeyrətlə, şərəflə, hamısının cavabını verən möhtərəm prezidentimiz var. Allah ona kömək olsun, işləri adam olsun. Məclisimizdə iki aşığımız var. Biri aşıq ədalətli, biri də aşıq mən avacımdır. İcazənizlə də qədər mən özüm gələcəm, narahat olma. Biri də yenə Kəlbəcərdən olmağına baxma, o biri də Laçından olan fəna kişidir. Hər ikisi ürəyinin çağırışı ilə, sədası ilə bura təşrif buyurublar. Minnətdarlığımı bildirirəm. Yavaş-yavaş.
tələsmədən, aram-aram müəyyən mövqeyləri həmişə musiqi sədaları ilə işıqlandırmağa çalışacaq. Mən proqramımı bir balaca pozdum, Muniz müəllim var, ancaq ona baxmayaraq mən deyəcəm, mənim əzizlərim. Özü gecikməyinə baxmayaraq gecikəsi olan deyildi. Bugünkü günümüzün nə qədər uğurları varsa, bu uğurların demək olar ki, mən Sabir müəllimə görə 80%, 90%, 91%-lərin hesabına desəm, mən səhv eləmərəm. Ona görə ki, bir qrup qabaqda gedən nümunəvi ziyalı aqsaqqallarımız yığışaraq, ordu uşaqları, ayə, evdə qonaq var. Ona baxmayaraq, yığışaraq, cəsarətli gediş eləyərək 90-cı illərin əvvəllərində qərar çıxardılar, daha doğrusu 92-ci ildə Milli Elmlər Akademiyasının kiçik yaxdı zalında müşavirə keçirərək ümummilli, bugünkü ümummilli liderimiz Heydər Əliyevə, o vaxtı isə Moskvada vurulmuş, lakin doğma vətəni Azərbaycana gələrək Naxçıvanda məskunlaşmış Heydər Əliyevə müraciət imzaladılar. O müraciətin içərisində Zahid Qaralov da var idi və həmin müşavirədə Zahid Qaralov Naxçıvan Muxtar Respublikasını və Heydər Əliyev Müdafiə Komitəsinin sədri seçilmişdi. Zahid Qaralovun ətrafında 170-dən çox yetirmələri var idi, onlardan da biri mən idim. Hamımız o işdə səfərbər olmuşduq ki, arzularını reallaşdırmaqla əlaqələr işəydi. Sonra elə oldu ki, Zahid Qaralovla bağlı olaraq müəyyən kitabların toplanmasında bir qrup yoldaşlardan xatirə topladım. Onlardan biri də bu Muniz adında deyilən yoldaşdır. O da 91-lərin fədakarlarından biri, ilk addım atanlardan Tahir müəllim, yəqin ki, tanımamış olmayacaq indi gələndə başqa yoldaşlar da həmçinin. Sözüm onda yox. Muniz mənə bir kitab bağışladı. Türkün dastanı. Mənim əzizlərim, özüm mən qaldım ki, Türkün dastanı. Vərəqləyəndə gördüm, bütün Türk tarixi burada poetik dildə o qədər gözəl yazılır. Heç olmayacaq dərəcədə. Ona görə də xahiş edirəm birinci baydələrimizi süzək. Arvan bizim xidmət personalı. Ay olan, gəl görün bura. İlqar, dur əvzə. Oradan araba hara qoydular? Nənə dilər, o qoşdur. Biri burada otur. Oradan araba gətir, yoldaşlara bura rahatsız. Birinci badələrimizi 91-lərin sağlığına qaldıraq. Çünki bugünkü gündəki uğurlarımızın nəticəsi hamısı bazis kimi mənə görə şəxsən 91-lərin cəsarətli gedişindən səslənir. Götür. Bizim mənasını çox təəssüf gecikdik. Ancaq gecikməyinə baxmayaraq 91-ləri təmsil elədiyinə görə 91-lərin hər birinin hansı kimiyə qədər yaşadılar. Onların sağlığı olsun ki, ümummilli liderimizi gətirərək Respublikamıza rəhbər aqsaqqal seçilməsinə yeni Azərbaycan partiyasını yaradılar. Çünki 91-lər yeni Azərbaycan partiyasının yox, mənə görə şəxsən Azərbaycanımızın nadir partiyasını. Oldu mu? Hə, qoymur, əslində, süzə bildik. Ay oğlan, gəl bura, xidmət edə qatamam. O gəlin, gətirin, gəl deyək. Hə, mənim əzizlərim, bu kanyak deyil, onu, ay bala, bana da bir balaca süzərsiniz. Deyim sizə, onda bir balaca giriş verir. Xahiş edirəm, arağı şəxsən öz əlimdən çəkmişəm, 4 litr samagona 1 litr süt qatmışam, çöküzdürmüşəm, tələsmə. Çöküzdürmüşəm, sonra marqanısına çöküzdürmüşəm, ikinci üz çəkmişəm, düz 6 aydan çox saxlamışam, çünki mənə ilə təlimat verirəm. Bundan sonra ona aktivləşdirmiş kömür dövmüşəm, bu isə niyə rəngi belə? Görməyəcək. Həmən onlar, Qaraxan bir dəqiqə xahiş edir, həmən onlar hissə-hissə, göğüzün orta pərdəsi yoxdur mu? O rəngi verib. Göğüzün örtü pərdəsindən sonra bal qarışdırılmış spirtdən, propolis qarışdırılmış araqdan ibarətdir. Başqa bir şeydir, 60 çərçivədə olmalı. Bir sözlə dərmən olmuşdur. Dərməndir. Yox, Təmiz Ərəm, bir abisi çox. Gəl, bu mənim ömrüm günümdür, yemək olar. Xoş gəlmişsiniz. Nadir müəllim,
hoş gördüm. Hemşe böyle köyü işte.91'lerin bu formada hareketinden sonra, Respo'da yaranan stabillikten sonra ister istemez Respublikanın av havası değişirdi, hemçinin beynəlxalq münasibetler değişirdi. 2006 ilde Kazakistan'da Nursultan Nazarbayev Türk devletlerinin emektaşlığı ile əlaqədar mesele kaldı. Qadasını aldığım, boyuna qurban olduğum İlham Əliyev ise onun 2009 ilde Naxçıvan'da protokol şeklinde resmiləşdirdi, müqavilə bağladı. Kimler? Türk devletleri. Kazakistan, Azerbaycan, Türkiye, bir de Kırgızistan. Dört devletin iştirakıyla müqavilə bağlandı. Bu sonra artık özünüz bilirsiniz ki, Türk devletlerinin təşkilatına çevir. Bak bu ruh ister istemez Respublikamızda auranı değiştiği yaratıcı mühit yarattı. Azerbaycan Respublikası Aksakallar Şurası'ndan parçalanma geldi. Yeni bir qurum yarandı. O quruma Ramin Əhmədov adında bir yoldaş özün cavan olmağına bakmayarak rəhbərlik eləməyə başladı. Və hə bizi öz ətrafında toplaşdırdı. Ramin Əhmədov Türk Aksakalları İctimai Birliyinin nizamnaməsini işləyərək Ədliyyə Nazirliyində qeydiyyatdan keçirdi. Allah onu dur dağı kimi durdursun. Onun sayesinde Türk dünyası aksakallarının bir kısmı toplaşarak Türk Aksakalları İctimai Birliği'nin etrafında birleşti. Südeyb İmamverdiyev onun rehberidir. Canı sağ olsun. Nicat Məllim onu təmsil edir. Hoş gelip. Heç bildirməmişəm özü gelip. Sağ olsun. Lakin ben orada özümə uygun qeyri-adi adamlarla rastlaşmışam. Bir gün Fəxri Xiyabandaydık, onda gördüm alçak boylu, geniş ürəkli, deyilməyəcək dərəcədə xoş əhval ruhiyyəli bir aksaqqal var. Orada kaynadı karışdı. Bu hemen Tahir müəllimdir, orada da qulaq asın siz. Ay Sanver, indi ikimizdən birimiz danışaq ben. Tahir müəllimlə tanış oldum. Sonra növbəti səfər, onda gördüm ki, dəstənin içərisində üzündən gözündən nur tökülən bir aksaqqal var, tanış olduk. Bak bu Əli müəllimlə tanış olduk. Və beləliklə bizim aramızda qeyri-adi təbii bir sağlam mühit yarandı. Prosesin gedişində həncərisən, həncəri şiirini yazan, bugünkü ilə disk şəklində mənə gətirən və həncərisən, həncəri şiirinə yüzlər, dördüncü kitabdım, beşinci kitabdım, nəzirələr toplanıb yazdım. Zahmettin Ziyadoğlu kimi bir yoldaşla tanış olduk. Bunların ilə dördünün simasında mən onu demək istəyirəm ki, burada qeyri-adi bir aura. Mən dizin-dizin də ora getməyə qadir idim. Çünki orada Türk Aksaqqalları İctimai Birliyi. Mən icazə verim. Tayyibin bugün bura gələn üzvlərini salamlayım. Hər birimizin adından deyim, hoş gəlib, səfa gətirmişsiniz. Bir-bir də hamısını dinləyək, heç ara darıxmağa tələsməm. Hər şey orada hazırlıqlıdır, yavaş-yavaş özünün olacaq. Buyurun Tahir müəllim, söz sizin, sağlıq sizin, meydan sizindir. Sizi güldürüm. Şevardnadze Heydər Əliyev at abidəsi verir. İndi Tahir müəllim də orada rayon kirəm hakimiyyətinin başçısıdır. Baxanda gördüm deyir, orada nəsə çatışmamazlıq var. Cibinin yaylığını çarptım, sildiğin yerdə. Bir de baxanda gördüm Heydər Əliyev bir tərəfində, Şevardnadze bir tərəfində durdu. Şevardnadze soruşdu ki, Gücü Çaparinci. Ay tövbe deyir, Çaparinci'nin taneyle o dəqiqə dedim, da boşladım. Çaparinci'nin dedesine kadar satalım ama. Deyiz, sen deme deyir, Çaparinci o inqilabçı Çaparinci'ni istemirmiş bu. Sen deme bu atın heykeldar aşı Çaparinci. Allah bunu güldürsün. Buyurun o. Ay sağ ol ben. Hamınızı salamlayıram.
bir-bir şəxsi tanış olmasaq da, qiyabı bir-birimizi tanıyırıq. Hamıya söz verdik ki, tanış olacaq. Qiyabı bir-birimizi tanıyırıq. Bu məsləhəti Sabir müəllim bilib bizi bir yerə yığıbsa, deməli biz hamımız eyni qəlbli, eyni fikirli, eyni ürəkli, eyni ailə canlı, sədaqətli insanlarıq. Və Sabir müəllim sirri saxlayır, amma sirri pilləkənləri çıxanda Nadir müəllim bozdu, qulağını çalıyır. Mənə belə gəlir ki, və belə aydın oldu, o tortu kəsin, nə bilim, toy gündə tort kəsmişsin, mən başa düşdüm artıqda. Bugün birinci elə bir insan məclis qurub ki, mən sizə deyim, mən Sabir müəllimi qısa müddətdə tanıyıram. Amma elə bil ki, Sabir müəllimdən uşaqlıqdan bir yerdə böyümüşük. Niyə? Təbiətimiz, xasiyyətimiz, dünya görüşümüz üst-üstə düşür. Birinci, Sabir müəllim də dövlətçi adamdır, mən də dövlətin, sevən dövlətin tərkibində yaşayan bir adamdır. İkinci, sadə bir kəndli xüsusiyyəti ilə hərəkətlər edən böyük ziyali akademikliyə qədər uzanan Sabir müəllimdir. Qalan sıra nömrəsi saymayacağım. Sabir müəllim çox təvazökar, dahili ilə çox təvazökar və sadə bir Azərbaycan övladıdır. Mən belə təsəvvür edirəm ki, Sabir müəllim belə-belə birdən-birə bu uzalığa qalxmayıb. Onun əzab əziyyətli yolları olub, əzab keş ailədə böyüyüb, dönüb ailənin zəhmətinə qiymət verib, özü düşünüb, nəhayət gəlib həmin o səviyyəyə çatıb. Və bunlarla bərabər o həyat qurub, onun həyat yoldaşı bacımız Sarıbar xanım burada deməli iştirak eləyir. Həyat qurub və bu həyat qurduqdan sonra mən dediyim qısa